Hardan başlamalı? Yaşadığımız epoxanın öncəki dövrlərdən mühüm bir fərqi var. İnsan bütün vücudu ilə həyatı yaşamaq istəyir. Həyat mövzusu bəşər tarixində həmişə aktual olsa da, indiki kimi mühüm əhəmiyyət kəsb etməmişdi. Bəşər yarandığı ilk gündən özünü təbiətin axarına buraxaraq kör təbiî bir həyat yaşamaq istəməyib. Bəli, təbiətdən asılı olub Lakin hər zaman həmin təbiətə qalıb gəlmək də istəyib. Bu qələbilik arusunun qaynağı insanın özünü dərkidir. O, digər bioloji növlərdən fərqliliyini, xüsusilə düşüncə və məhəbbət istedadını özündə gördükcə, varlıq aləmində özünə yaraşdırdığı məqamı tutmağa çalışıb. Beləliklə, insan tarix yazmağa başlayıb. Dinlər və fəlsəfi məktəblər özünü dərk üçün ideyalar formalaşdırır. Sivilizasiyalar isə Həmin ideyaların ifadəsinə çevrilir. Tədricən insan kimliyi coğrafi və tarixi şəraitlə şərtlənmiş əlavə qatlara bürünür. O, insan olmaqla yanaşı, milli, dini, sosial, mədəni və digər kimliklərin daşıyıcısına çevrildi. İnsan reallıq hissini itirərək özü üçün icad etdiyi illüziyaları reallıq olaraq qəbul etməyə başladı. Nəticədə Don Kixot kimi yel dairmanları ilə savaşa qalxdı. Yeni saxta kimliklər yük kimi insan çəyinə oturur, onun arzuları və istəklərini şaxələndirir, münaqişələrini çoxaltdır və həyatı ağırlaşdırır. Sayısız dinlər, fəlsəfə məktəblər, siyasi sistemlər, ideologiyalar, hüquq nəzəriyyələri, əxlaq normaları, iqtisadi modellər, tarixi mülahizələr, elmi kəşflər insanın xoşbəxt olmaq arzusundan yaransa da, onun susuzluğunu yatırmadı. Əksinə, daha da artırdı. Lakin bütün bunlarla yanaşı, qəlbin səsi heç vaxt kəsilmədi ki, kəsilmədi. Onun daxilində həmişə itirilmiş cənnət iniltisi olub və bu inilti həmin cənnəti öz əlləri ilə quracağına ümidləndirib. İnsanı daxilinə dalmağa çağıran bir səs onu illuziyalardan qurtulmağa, özü olmağa və əsl kimliyinə uyğun xoşbəxt yaşamağa səsleyib. Qaranlıq və vahəməli cəngəllikdə azan insan bir zamanlar Tanrılar bizi belə yaradıb. Öldükdən sonra qurtulacağıq. Bura ilə kifayətlənməlik, deyə özünü sakitləşdirirsə, artıq insan aram ola bilmir. Ya hər qarşısına çıxan cığırə üstüb, sonu bilinməyən bir yolla gedir, ya havalanır, ya da bezib intihar edir. Bəşəriyyət artıq bu məqamdadır. O artıq anlamağa başlayır. Düşdüyü bu zəngəllik illüziyadan başqa bir şey deyil. Lakin ilğımdan necə qurtulsun? Kənardan ona hücum edən sayısız, hesabsız səslərə qulaqlarını necə tıxasın? Hardan başlasın? Həyatımızdakı xaosdan qurtulmaq üçün ilk öncə sakitləşməlik. Söhbət dərin mənəvi arayışdan getmir. Sadəcə bir anlıq özümüzə dur deyib, dayanaq. Özümüzlə dərələşmək üçün özümüzə bir dəfə şans verək. Bundan nə özümüz itirəcəyik, nə də başqalar. Sakit alda özümüzə sual verək. Mən hardayam? və hara getmək istəyirəm. Xaosik hərəkətlər və qəfil hadisələrdən ibarət həyatımızı səliqəyə salmaq üçün ilk növbədə hara olduğumuzu və nə istədiyimizi başa düşməlik sadə və əziyyətsiz bir başlanğıcdır. Bu sualı yalnız durumundan rahat olan şəxs özünə verə bilər. Hətta deyərdim ki, bu sual yalnız insanda yarana bilər. Həyatı bir zəngəlliyə bənzətdik. Zəngəllikdə hər növdə canlı özünü rahat hiss edə bilər insandan başqa İnsan mütləq bu durumu dəyişməyə, rahatlıq və təhlükəsizliyini təmin etməyə çalışacaq. O, özünü hadisələr axarına buraxaraq, sonu bilinməyən bir məzrayə düşməkdən qorxur. Məamma və qaranlıq onu vahimələndirir. Bu sadə məntiqlə silahlanıb, hara düşmüşük və hara gedirik deyə özümüzə sual verməliyik. Bilirsiniz, bu sual da insanda qorxu yarada bilər. Biz qəribə və ziddiyyətli varlıqları qaranlıqdan qorxa-qorxa ona alışmağı bacarırıq. Bu zaman özümüz üçün yaratdığımız konfort zonasını tərk etmək istəmirik. Ətrafa baxıb başqaları kimi yaşamaq bizə daha asan gəlir. Nəinki dəyişmək. Yəni dəyişmək arzusu ilə yanaşı konformizmə meylli bir varlıq. Fərqli olmaq istəyirik, lakin cəmiyyətdən ayrı düşüb tənha qalacağımızdan qorxuruq və bütün bunlar təbiidir. Düşünməklə özümüzə 1-2 sual verməklə Rahatlığımız əldən getməyəcək. Əksinə, narahatlıqlarımızı çözməyə imkan əldə edəcək. İnsanın rahat tələbliyi çox təbii, hətta fundamental bir istəkdir. Bu his olmadan yaşamaq mümkün olmazdı. Lakin bütün istəklər kimi, həyatı şirinləşdirməyə yönəlmiş rahat tələbliyi düzgün səmtə yönəlmədikdə həyatın qəniminə çevrilir. Bəzən cəmiyyətdə fərqli olmaq dəb olur deyə fərqlənməyə can atırıq və nonconformist olduğumuzu düşünürük. Hər sən bir qədər düşündükdə bəlli olur ki, fərqli görünmək cəhdimiz də konformist meyllərdən doğur. Çünki fərqliyə daxilən deyil, ictimai tələb üzündən canatırıq. Bəzən isə digərlərindən heç nə ilə fərqlənmədən başqa bir aləmdə yaşamğı bacarırıq. Ona görə formalarda deyil, məzmunda dayanmağımız gərəkdir. Bizim nə rahatlaşdıra bilər? Hansı həyat bizi qane etmək gücündədir? Bunlar mühüm suallardır. Lakin insan öz vücudu ilə real durumdan narahatlığını hiss etmədikcə bu suallar haqqında düşünmək də nəticəsiz qalacaq. Xoşbəxt həyat proqramı insanşünaslığa dayanmalıdır. Məsələnin müləkkəbliyi də elə bundadır. İnsanın özünü tanıması bütün dövrlərdə olduğu kimi bu gün də həm fəlsəfənin, həm elmin, həm dinin çözülməmiş bir problemi olaraq qalır. Max Şellerin ifadəsi ilə desək, İnsan yeganə varlıqdır ki, özünü tanımır və 20-ci əsrdə o özünü tanımadığını başa düşdü. Yəni dini və ya elmi biliklərdən qaynaqlanan və insana xas hər şeyi bilmək iddiası 20-ci əsrdən etibarən mənasızlaşdı. İnsan özünü tanıma yolunun sonsuz olduğunu başa düşdü. Belə olduqda qarşımızda çaşdırıcı sual çıxır. İnsan özünü heç vaxt tam dərk edə bilməyəcəksə, onun xoşbəxtliyi mümkündürmü? Bu suala cavablandırmağa hələ tələsməyək. Daxilimizdə hər hansısa bir tələbatı varsa, o tələbatın qarşılığı da olmalıdır. İstər maddi, istər intellektual, istərsə də mənəvi tələbat mövcuddursa, şübhəsiz onların ödəlməsi də zəruridir. İnsan reallıqla razılaşmayıb, daha yaxşı bir həyata ehtiyac duyursa, deməli belə bir həyat mümkündür. 19-cu əsrin sonları, 20-ci əsrin əvvəllərində qər fəlsəfəsində eksistensializm adlı bir dövran başladı. Öncəki fəlsəfi məktəblər insanı ruh və ya bədən qəlbinə salmaqla faktiki olaraq onu bir-birini istisna edən seçim qarşısında qoyurdular. Seçim ruhun xeyrinə edilirdisə, bəşərin elmi texnologiya inkişafı əhəmiyyətini itirmiş olurdu. Əksinə, seçim maddənin xeyrinə idisə, insanın mədəni və mənəvi xüsusiyyətləri inkar olunurdu. Belə bir substansial yanaşma demək olar ki, ötən əsrlərin əvvəllərində öz təsirini itirərək insanın eksistensiyası, yəni mövcudluğu ilə essensiyası, mahiyyəti arasında sərhəd çəkdi. İnsan ruh və bədən arasında deyil, təbiət çərçivəsində müxtəlif mahiyyətlər arasında seçim edən iradəli və şuurlu varlıq kimi dərk olunmağa başladı. O Mövcud reallığı ilə razılaşmayıb, daha yaxşı reallıq yarada biləcək bir varlıq elan edildi. İnsan qəlbləri sındırıb, Nietzsche-nin təbriqi ilə desək, fövqəl bəşər olmaq üfüqlərini kəşf etdi. İslamın da insan təkamülü konsepsiyası eksistensializmin bu qənaəti ilə müəyyən mənada uzlaşır. Quran məntiqi ilə insan azad seçim vasitəsi ilə ətraf aləmin sırdığı qəlbləri dağıdaraq potensialında daşıdığı kamil insana çevrilir şübhəsiz ki biz ona yol göstərdik. Fərqi yoxdur. Ya şükr etsin, ya da na şükür olsun. Yəni bizim yaşayışımız hər an daha yaxşı və ləzzətli ola bilər və olmalıdır da. Lakin bunun baş verməsi üçün insan mövcud durumundan narazı olmağı bacarmalıdır. İnsanı digər varlıqlardan ayıran başlıca amillərdən biri də budur ki, o reallıqla razılaşmamaq qüdrətində olan yeganə varlıqdır. İstənilən təkamülün də mühərriki məhz insanın bu xüsusiyyətidir. Mövcud durumla razılaşmaq isə onun üçün durğunluq və tənəzzülə bərabərdir. Bilirsiniz, Hz. Məhəmməd dəvətinə necə başladı? O ilk sözünü xalqa çatdırmaq üçün Səfa dağına çıxır və məkkəliləri səsləyir. Ətrafında cemaət toplaşdıqdan sonra soruşur. Düşmənin dağın arxasından sizə hümlə etməyə hazırlaşdığını desəm, inanarsınızmı? Bu sözü dəyər deməz əzləri əllərini silahatdı çünki məkkəlilər ona çox inanırdılar xalq bu suala müsbət cavab verdikdə o belə dedi mənə inanırsınızsa bilin ki qarşıdan qiyamət günü gəlir yəni peyğəmbər dəvətinə hansısa aktual ictimai məsələdən yaxud dini fəlsəfi polemikadan başlamadı o məkkəlilərin yüngülvalə şok keçirməsini istədi ki məhşət həyatlarından ayrılıb öz halları barədə bir anda olsa düşünsünlər Peygəmbər uzun uzadı nəsihat və möcüzədən başlasaydı, onunla filosof arasında fərq olmazdı. Ən yaxşı halda onu dinleyib tərifləyəcək və daha sonra hamı öz işinə qayıdacaqdı. Ona görə olduqca mühüm idi ki, insanlar həyatın mənası və məsuliyyəti barədə düşüncəyə varsınlar. Yeni həyat həmin bu narahat edici mən kiməm sualından başlamalı idi. Yəqin ki, İslam terminologiyasında kafir sözünü eşitməyən yoxdur. Təəssüflər olsun. Bu söz əksər hallarda təkvilçilik müstəbsində başa düşülür. Kafir dedikdə ağlımıza ilk növbədə dinsiz biri gəlir. Lakin ərəb dilində kafir sözünün etimoloji mənası örtən, gizlədəndir. Sadə dillə desək, İslamdan öncəki dövrdə nə isə örtbas edənə ərəblər kafir deyərdilər. İslam terminologiyasında bu söz dinsiz, imansız mənasında ona görə daxil oldu ki, kafir Maddi tələbatını qavardaraq öz mənəvi tələbatını örtbasır etməyə çalışan biri kimi başa düşülürdü. Kafir öz fikrini yalnız ətrafa yönəldən, öz daxilini isə unudan kəsdir. Kim ki daxili narahatlıq yaşayır və bu narahatlığına bigyana qalırsa, kafir olur. Ona görə də xoşbəxt ola bilmir. Çünki hər tərəfli deyil, yalnız bir yönlü inkişaf istəyir. Beləliklə insan özünü tanımaq və xoşbəxt olmaq istəyirsə, İxtnöbədən mövcud durumla razılaşmamalıdır. Mən kiməm və kim ola bilərəm? sualını yalnız insan özünə verə bilər. Tarixin bütün inqilabları, bəşəriyyətin həyatını dəyişən bütün böyük hadisələr də məhz bu sualdan başlayıb. Ərəblər yarımvəhşi səhra həyatı ilə qalı olsaydı, böyük sivilizasiyanın əsasını qoya bilərdilərmi? Avropa orta əsrlər sivilizasiyasının periferiyası və yoxsul kontinent olması faktı ilə razılaşsaydı, böyük coğrafi kəşflər İntibah və buruə inqilabları olacaqdımı? İnsan mövcud reallıqda özünə yer tapmadığıda daha yaxşı reallıq qurmaq arzusuna düşür. Həyatın dinamikası bu amildən asılıdır. İnsan ilk öncə tərəqqiyə ehtiyacını üzə çıxarmalıdır ki, daha sonra ona can atsın. Əks təqdirdə hər bir progressiv ideya elə ideya olaraq qalacaq. Bu mərhələdə vacibdir ki, İnsan tərəqqinin ona nə verəcəyi barədə təsəvvürə malik olsun. O sadəcə vəziyyəti dəyişmək istəyini özündə kəşf etməlidir. Susluq hiss keçirməyən bir insanın su içməsi onun ziyanlı olduğu kimi, dəyişiklik təşkəsi olmayan insanın da səyləri ona ağır yük kimi görünəcəkdir. Məsələn, elə ənənəvi cəmiyyətlər var ki, onlar modern dövlətçiliyə, modern qanunvericiliyə, modern iqtisadiyyata ehtiyac duymurlar. Lakin beynalaxaq təsərrüfatların Siyasi rəhbərlərin təklili ilə modernləşirlər. Dəyişikliyə hazır olmadan dəyişən ölkələr inkişaf etmək əvəzinə daha acınacaqlı duruma düşürlər. İctimai dəyişikliklər ictimai sifarişdən doğmalı olduğu kimi, insanın da dəyişilməsi daxili tələbatdan irəli gəlməlidir. Psixoloqların bildirdiyinə görə, hər bir insan yeniyetməlik dövründə həyatın mənası barədə düşünür və özünün həyatdakı yerini axtarır. Bu sual yaşamağı mövcud olmaqdan fərqləndirir. Əfsuslar olsun ki, müasir mədəniyyət, daha doğrusu, müasirlik adı altında beynlərə yeridlənmiş mədəniyyət insana bu sualı özünə verməyə qoymur. Xüsusilə postmodern görüşlər insanı vahid bir individ kimi deyil, əlaqəsiz xüsusiyyətlər toplusu kimi izah edir. Digər tərəfdən də istehlakçı kultu insanlara süyny aranlıqsi aşılayır xoşbəxt olmaq üçün bax bunları əldə etmək lazımdır. Sanki ən bahalı telefon, ən bahalı avtomobil, 2 mərtəbəli villa əldə etməklə insanın bütün problemləri yolna düşəcək və o sevinclü bir həyata qədəm qoyacaq. Təlqin olunur ki, insan onsuz da bundan artıqına qadir deyil. Ona görə də daha yaxşı bir həyat barədə düşünməyə dəyməz. Müasir quldarlığa çevrilmiş bu sistem insanın bütün ehtiyaclarının ödənməsini bir biznes məamiliyinə çevirir. Erik From bu məsələyə toxunaraq haqlı olaraq qeyd edir ki, məhəbbət belə bazar iqtisadiyyatı qanunları ilə tənzimlənir. Hətta sevməli olduğumuz insanı da sanki vitrindəki bir mal kimi seçirik. Onun maddi gəliri, zahiri görünüşü, sosial statusu bizə uyğundur ya yox. Küçədə onun yanında gəzəndə bir-birimizə yaraşacağıq ya yox. Başqalarında da bundan var ya yox. Həyatın hər sahəsi belə hala düşür. Bu vəziyyətdə razılaşmaq müasirlik, inkişaf kimi təqdim olunur. Açıq deyilməsə də, mahiyyət etibarı ilə cəmiyyətə sürü olmaq təklif olunur. Sürüdə həm aranmışla gözəl yaylaqda otlayır. Kənarda alınıb satılmaları, sallaqxanaya aparılmaları isə onları narahat etmir. İnsan öncə əlindəki ilə qənaət olur, daha yaxşı bir həyat arzulamaz. Bu səbəbdən düşüncəsi zəifləyir və beləcə tədricən insanlığını itirir. Belə insan olmaq öz üzlündə bir istirabdır. Belə həyat isə cəhənnəm. Daxilimizdəki ətalətin dinamika ilə əvəz olunması üçün ilk öncə ətalətin əziyyətli və zərərli olduğunu başa düşməliyik. Eyni zamanda dinamika imkanını görmək lazımdır. Axı keyfiyyətcə daha yaxşı yaşayış mümkün deyilsə, o zaman insanı yırtıcılıqdan nə saxlaya bilər? Onda gərək nə cinayət, nə haqsızlıq, nə də zülm qınanlsın. Lakin bizim təbiətimiz yırtıcılığı qəbul etmir. Hətta pis iş görsə belə vicdanımızı sakitləşdirməliyik. Hətta pis iş gördükdə belə vicdanımızı sakitləşdiririk ki, həmin iş yaşayışımızı yaxşılaşdırmaq üçündür. Xeyirli və faydalıdır. İnsanın yaratdığı hər bir hadisə yalnız tərəqqi və inkişaf amili ilə əsaslandırılır. Daha yaxşı həyat arzusu insanın nizamlı həyat qurmağa, qayda-qanunlar tətbiq etməyə Elm və incə sənət yaratmağa vadar edir. Bugünkü sivilizasiyamız məhz nəzamansa durğunluqdan qaçmaqla qurulub. Beləliklə, zülm, bədbəxtlik və istirab insan və cəmiyyəti inkişafdan saxlayan amillərdir. Dünya həyatından razı qalıb onunla rahatlıq tapanlar və nişanələrimizdən xəbərsiz olanların qazandığılarına görə sığınacaqları yer odtur. Həyatın mənasız cərayan etdiyinə düşünən Əldə olunanlara qəna olub, daha çoxunu istəməyən və ətrafda baş verənlərə gözünü, qulağını yuman, əslində əzab içindədir. Artıq cəhənnəmdədir. Vəziyyəti dəyişməsə bu dünyadakı əzabını özü ilə axirətə daşıyacaq. İrəli getmək, ağyah olmaq və həyatına məna qatmaq istəyən kəs aldadıcı aronluqda yaşayır. Özünü sarsıvəliyir, qəlbinin səsini boğur. Axı daxildən gələn hayqırığa qulaq versə, saxta rahatlığı əldən gedəcək. Bizim üçün konformist qəlbləri sındırmaq olduqca çətindir. Çünki qəlbimizin səsinə qulağa astığımız təqdirdə gələcəklə bağlı müəmmə ilə qarşılaşacağıq. Sanki daim 2 seçim qarşısındayıq. Hadisələrin axınına düşmək və ya axına qarşı getmək. Axının düşəcəyimiz təqdirdə hamı kimi olacağımızla təskinlik tapırıq. Özümüzü inandırmağa çalışırıq ki, ən pis halda biz də hamı kimi pis durumda olacağıq axına qarşı gedəcəyimizə ehtimal verdikdə isə bizi tənhalıq vahəməsi bürüyür. Ona görə də insanların çoxu axına düşməyi, başqalarının rəyi ilə oturub durmağı xoşlayır. Hətta zahirən isyancı, nonconformist kimi davranan bir çox gənclər dəbə görə belə davranırlar. Tələbə yoldaşlarından gırdı qalmamaq üçün cəmiyyətin adətlərinə üsyan edirlər və azad olduqlarını düşünürlər. Lakin bu təhlükəli tendensiyanın mahiyyəti ondan ibarətdir ki, müasir dəyərlər sistemi və ondan doğan həyat tərzi həmin gənclərin gələcəkdə mütəəssir olması üçün qazını buraxmağa şərait yaradır. Onsuz da bir müddət sonra universitetini bitirəcək, yaşamaq üçün işə düzəlməli, ictimai status əldə etməli olacaq. Həmin gerçəklik də yenidən onu axına salacaq. Müasir gənc öncəki nəsillərdən çox da fərqlənmir. Onun da həyatı üçün əvvəlcədən sena hazırlanıb. Maddi rifahı qovuşmaq istəsə, bunu ham istəyir. Ona tərqin olunan qaydalara uymağa məcbur olacaq. İstəməsə buyursun. Hollywood filmlərindəki kimi az yalavaz yaşayıb dərdini içki ilə boğacaq. Nonkonformizm romantikası bu deyilmi? Ona görə də axına qarşı getmək körtəbi olaraq cəmiyyətin Adət anələrinə qarşı üsyan etmək deyil. Üsyan insanın özünə qarşı başlamalıdır. İnsanın cəmiyyətə qarşı üsyanı ego-dan doğur. Ego-nun və instinktlərin tələbləri cəmiyyət tərəfindən ödənmədikdə, Freudun dediyi kimi, ciddi problem yaranır. Birinci halda insan hakim mədəniyyətə boyun əyərək həyata keçməmiş arzularının əziyyətinə çəkməlidir. Yəni istəklərini başqalarının rəyinə qurban verməklə daim stress içində yaşamalıdır. İkinci halda mübarizəyə qatılıb öz egosunu və instinktlərini razı salmalıdır. Nəticədə bir çox inqilab və sosial islahatlar ən egoist instinktləri üçün son damla qanına kimi savaşmağa hazır olan hiqqəli insanların nöqtəsinə düşür. Hara gedirsənsə get, qorxunc və narahat edici bir mənzərə yaranır. İnsan ya başqasının egosuna tabe olmalı, ya başqalarını öz egosuna tabe etməlidir. Bu məntiqsizlik dairəsinə qırmaq üçün özümüzlə tanış olmalı, bizi rahat buraxmayan suallara cavab tapmağa və alternativ seçim düşünməyə çalışmalıyıq.